Ukrayna prezidenti Volodymyr Zelenski beynəlxalq ictimaiyyətə müraciət edib. O, qərb dövlətlərindən Ukraynanın hava məkanını bağlamağı tələb edib. Əgər NATO Ukrayna səmasını bağlamasa, Rusiya raketləri alyans ölkələrinin vətəndaşlarının evlərinə də düşəcək. Beynəlxalq Sülh Məramlı və Təhlükəsizlik Mərkəzinin atəşə tutulması nəticəsində 35 nəfər həlak olub, daha 134 nəfər yaralanıb. NATO sərhədləri oradan cəmi 20 kilometr məsafədədir, deyə Zelenski bildirib. Biz haqlı idik. İndi isə deyirəm ki, Ukrayna hava məkanını bağlamasanız, biz demişdik ki, NATO sərt addımlar atmasa, Rusiya müharibəyə başlayacaq. Biz haqlı idik. İndi isə deyirəm ki, Ukrayna hava məkanını bağlamasanız, raketlər NATO ölkələrini hədəf alacaq. Dövlət başçısı həmçinin Ukraynanın ölkə tarixinin ən ağır sınaqdan keçdiyini və qələbəyə inandığını vurğulayıb. Dövlət başçısı həmçinin Ukraynanın ölkə tarixinin ən ağır sınaqdan keçdiyini və qələbəyə inandığını vurğulayıb.